çətinliklərə baxmayaraq Bakı gündən günə böyüyür. Yeni-yeni göydələn binalar ucalır. Fərdi yaşayış mənzilləri tikilir. Məhz buna görə respublikamızda tikinti materiallarına həmişə böyük ehtiyac duyulur. Bura isə el arasında ümid qapısı deyilir. Ona görə yox ki, Bakı Şifer və Keramika Məmulatları Kombinatının direktoru Ümid Məlikovdur. Ona görə ki, buradan heç kəs naümid qayıtmır. Kombinat tikinti materialları istehsalı və satışı konserninin ən iri fəaliyyət sahəsi olub, Respublikada şifer, üzlük divar tavası, döşəmə tava, sanitar fayans və başqa məmulatlar istehsal edən yeganə müəssisədir. Burada hər həftə çərşənbə müşavirəsi keçirilir. Müşavirədə qazanılmış nailiyyətlər qeyd edilir, nöqsan və çətinliklər araşdırılır. Görüləsi işlər müzakirə edilir. Kombinatın təchizat şöbəsinin nəzdində menecer və marketing qrupları yaradılır. Onlar respublikamızda və ölkəmizdən kənarlarda məhsulların satışı, onların mübadiləsi, xam malın və avadanlığın alınması işində xüsusi əhəmiyyət kəsb edirlər. Müşavirədən sonra kombinatın direktoru Ümid Məlikovdan müəssisənin işi barədə danışmağı xahiş etdik. Bakı Şifer və Keramika Məmulatları Kombinatı Azərbaycanın ən böyük müəssisələrindən biridir. Bugün kombinatın qarşısında çıxan çətinliklər ölkədəki vəziyyətlə əlaqədardır. Bakı kombinatı respublikamızın şiferə, kafelə, metlaxa, sanitar texniki avadanlığı olan tələbatını ümumiyyətlə böyük hissəsini həmişə ödəmişdir. İndiki şəraitdə isə kombinatda belə ağır vəziyyətin alınması onun ilə əlaqədardır ki, xam malın çoxu, texniki material, ehtiyat hissələri, avadanlıq keçmiş SSR-nin müxtəlif şəhərlərindən, müxtəlif regionlarından Azərbaycana gətirilir. Hal-hazırda bütün bu əlaqələr pozulub. Lakin biz çalışırıq ki, həmi kombinatda çalışan 1000 nəfərədək yüksək ixtisaslı mütəxəssisləri dağıtmayaq. Biz bilirik ki, gec-tez respublikamızın üzərindən müharibə kabusu götürüləcək. Bütün qaçqınlar öz vətənlərinə qayıdacaqlar. Bizim istehsal etdiyimiz şifer Azərbaycanın bütün rayonlarında lazım olduğundan daha çox o qaçqınların qayıtdığı Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı və s. rayonlarda daha çox buna ehtiyac olacaq. Buna görə də biz avadanlığımızı saz vəziyyətdə saxlayırıq. Məsələn, şifer çəxində 4 xətt işləməyə hazırdır. Amma bizdə hələlik xammal olmadığına görə ehtiyac sələr cəmi bir xətlə şifer istesal edirik. Lakin buna tələbat olduqda, mənə elə gəlir ki, respublikamızda vəziyyətlə əlaqədar biz 4 xətti işlədib respublikamızın tələbatını ödəyə biləcəyik. Həmçinin də həm bizim şirkətin mütəxəssisləri, həm də kombinatın mütəxəssisləri Sumqayıt çayda, sonra Gədəbəy rayonunda, Xızı rayonunda, Şamaxı rayonunda yeni gil növləri tapmışıq. Bunlar heç də o Ukraynadan gətirdiyimiz bahalı gildən geri qalmırlar. Onlar xam malın istehsalında bizə böyük köməkli gelirlər. Həm də bu respublikamızın resurslarını istifadə eləməyə bizə imkan verir. Ondan başqa da hal-hazırda biz İtaliya Nesetti şirkəti ilə danışıqlar aparırız. Onlar bizdə yeni bir kafe səxi tikəcəklər. Onun da tikilişində biz yerli xam maldan maksimum istifadə etməyi nəzərdə tutmuşuq. Mən deməliyəm ki, Azərbaycanda böyük xam mal ehtiyatı var. Hətta heç dünyada az tapılan sirkon kimi bir material məsələn Qusar rayonunda rast gəlinmişdir. Bunlar bu məsələləri biz həll eləməklə gələcəkdə respublikamızın inkişafına böyük xidmət eləmiş olacaq. Sumqayıt çay gil yatağından biz yenə müəssisəyə qayıtdıq.
Şifer plitələr sexi kombinatın ən iri və ən mühüm sexlərindən biridir. Bu sexin illik layihə gücü 130 milyon şərti plitiyə çatır. Odur ki, bu sex müəssisənin iqtisadiyyatında əsaslı rol oynayır. Sexə uzun müddət bu sahədə təcrübə qazanmış Əli Təhməzov başçılıq edir. Hərçənd ki, çəkiliş zamanı biz onu görə bilmədik. O, daha mühüm iş dalınca getmişdi. Nə olar? Təki igidin sorağı gəlsin, üzünü görməsəydi olar. Kombinatın üzlük divar tavası sexinin məhsullarına son vaxtlar maraq xüsusilə artıb. Bu, bir yandan xarici məhsulların gəlməyinin çətinləşməsi olsa da, digər tərəfdən buradakı məhsulların keyfiyyətinin yaxşılaşmasıdır. Sex rəisi təcrübəli işçi Kamil Hümbətovdur. Sexin illik layihə gücü 740 min kvadrat metrə bərabərdir. Eyni zamanda güllü üzlük divar tavası da istehsal olunur. İstehsal prosesinin yüksək səviyyədə olmaması bizi məğmun eləmədi. Çünki öyrəndik ki, elə bu yaxınlarda burada texnoloji cəhətdən tamamilə müasir yeni üzlük divar tavası sexi tikiləcəkdir. İndiyə qədər bu məhsullara parlaqlıq verən komponentlərin demək olar hamısı MDB ölkələrindən alınırdı. İndi isə müəssisənin mühəndis-texniki işçilərinin köməyi ilə tərkiblərə öz təbii sərvətlərimizdən əlavələr etməklə kənardan alınan xam malın həcmi 50%-ə endirilmişdir. Kombinatın iqtisadiyyatında döşəmə tava sexi də mühüm rol oynayır. Burada ildə 760 min kvadrat metr məhsul istehsal etmək imkanı var. Məhsulların xam malını əsasən öz təbii sərvətlərimiz təşkil edir. Bu sexə rəhbərlik edən Sədrəddin Heydərov yaxşı mütəxəssis kimi tanınır. Sanitar fayans məmulatları sexində söhbətimiz sex rəisi müavini Rəsul Rəsulovla və sex ustası Sevda Ələkbərova ilə oldu. Sex rəisi Oxtay Xəlilov da vacib iş dalınca getmişdi. Öyrəndik ki, burada ildə 65 min ədəd sanitar fayans və başqa məhsullar istehsal olunur. Bu məhsulların da əsas tərkib hissəsi öz xam malımızdır. Bitkinin qarşısını almaq üçün qablaşdırma əsas vasitədir. Bu sahədə qardon qutular hazırlayan sex işçiləri gülərin, güldəstənin, nəzakətin və başqalarının əməyi diqqətə layiqdir. Sex rəisi Nəci İsayev onların işindən razılıq edir. Biz Ümid müəllimin yanına bir də qaydası olduq. O dedi: Hal-hazırda bahalı baş alıb getdiyi bir şəraitdə əgər baxsız ən əhaliyə uyğun, özü də demək olar ki, keyfiyyətcə də başqa yerlərdə istehsal olunan məhsullara heç də aşağı olmayan biz məhsullar buraxırıq ki, bu da qiymətcə bizim cəmaatın tələbatını ödəməyə uyğun gəlir. Bundan başqa kombinatda biz cəmaat üçün bir sıra şərait də yaradmışıq. Bu, çörək sexinin olmasıdır. Ondan başqa kombinatın hesabına yeməklərin ucuzlaşdırılmasıdır.
Dəyişdirmələr yolu ilə kombinatın fəhlələrinə biz, məsələn, ərzaq mallarını satışını təşkil edirik ki, ucuz qiymətdə əldə eləsinlər. Sonra bu qiymətlərin bahalaşılması ilə əlaqədar olaraq bəzi tədbirlər görmüşük ki, məsələn, uşaqları çox olan ailələrə və s. çörək pulundan əlavə, məsələn, 10 minlərlə kömək edirik ki, onlar o dolanacağı çətinlik çəkməsinlər. Və bu məsələlərin həllində kombinat böyük rol oynayır. Ümid müəllim onu da qeyd elədi ki, 1993-cü ildən bəri kombinatın işçiləri üçün şəhərin 8-ci kilometr ərazisində 100 mənzilli, Bakıxanov qəsəbəsində 50 mənzilli yaşayış binaları tikilib istifadəyə verilmişdir. 8-ci kilometr ərazisində tikiləcək 243 mənzilli binanın da layihəsi təsdiq edilmişdir. Mənzili olmayan işçilərin rahatlığını təmin etmək üçün müvəqqəti yaşamağa kombinatın 600 yerlik 2 yataqxanası vardır. Kombinatın baş mühasibi Elçin Ramazanov yeni iqtisadi münasibətlər şəraitində bank işinin həmişə qaydada olmasına səy göstərir. Həmkarlar İttifaqı Komitəsinin sədri Səfər Hacıyev. İndiki vəziyyətdə başlıca məqsədimiz bütün imkanlardan istifadə edib məhsəni işlətmək və bunun müqabilində işçilərimizə yüksək maaş vermək, onların hər cür qayğısına qalmaq, belə ki, əsgərlərimizə yüksək, onun müqabilində əsgərlərimizə yüksək maaş vermək, onların ailələrinə qayğı göstərmək və şəhid ailələrinə, yaralılara, hamısına qayğı göstərməkdən ibarət olmalıdır. Səfər Hacıyev bütün işçilərə, xüsusilə yaşlı nəslə daim diqqətlidir. İgid ölər, adı qalar. Arzuları ürəklərində qalan bu gül balalar, burada çalışan kollektivin fəxri üzvləridirlər. Onlar vətən torpağı uğrunda qonşu erməni qəsbkarlarına qarşı qanlı döyüşlərdə canlarını qurban veriblər. Bu qurbanların ilk Simurq quşu Eldar Məmmədov vaxtı ilə bu məktəbdə oxuyub. Azərbaycanın müstəqilliyi uğrunda canlarından keçən ilk qurbanlardan biri, Azərbaycan tarixinin qanlı səhifəsi olan 20 yanvar şəhidi. Bakı Şəhər İcra Hakimiyyəti başçısının sərəncamı ilə Eldar Məmmədovun vaxtı ilə oxuduğu Yasamal rayonundakı 21 saylı məktəbə onun adı verilmişdir. Bakı Şifer və Keramika Məmulatları Kombinatının rəhbərliyi vaxtı ilə bu müəssisədə fəhlə işləyən Eldar Məmmədovun xatirəsini əbədiləşdirmək üçün onun büstünün qoyulması xərcini öz üzərinə götürmüşdür. Sizə öz minnətdarlığımı bildirirəm. Ən xüsusi zavod direktoru Umud müəllimi, məktəb direktoru Tarlıq müəllimi, zavod direktoru Qasım müəllimə, hamısını öz minnətdarlığımı bildirirəm. Zəhmət çəkənlərə, tələbələrə, müəllimlərə, valideynlərə öz minnətdarlığımı bildirirəm. Ürəyi dağlı bacı xanımın bala dərdinə təskinlikdir bu xoş təmtəraq. Vətənin azadlığını canından əziz tutan 21 yaşlı Eldara doğma el məhəbbətidir bu xoş mərasim. Şəhidlərin yeri behişdir. Ruhun şad olsun. Bacı xanımın gül balası, el balası Eldarımız. Müstəqilliyimiz din iman əxlaqımıza da sərbəstlik verdi. Bunun nəticəsidir ki, bugün bu kombinatda da ibadət evi açılır. Direktor müavini Mehbalı Babayev. Vaxtı cənab qadağan illərində respublikamızda bütün İslam ölkələri din qadağan olunmuşdu, məscidlər bağlanmışdı. Son vaxtlar dəyişikliklərlə əlaqədar olaraq geniş imkanlar verilir. Bir növ dinə qayıdış kimi. Biz dinə qayıdışı qeyd eləmək üçün kombinatda ehram otağı hazırlamışıq. Ehram otağının olmağı bizə imkan verir ki, din xadimlərilə görüşək. Bildiyimiz kimi, İslam dinimiz bizi paçlığa, saflığa, mehribansılığa dəvət edir.
Burada kombinat işçilərini haqq və ədalət yolu olan Allah yoluna bu il elə Ümit müəllimin köməyi ilə Məkkə ziyarətində olmuş Hacı Elxan dəvət edir. O, 12 yaşından mərhum babası Mir İmam Əlinin tövsiyəsi və köməyi ilə fərdi dini təhsil almış. Hazırda Qafqaz İslam Universitetinin 3-cü kursunda oxuyur. O dedi: Bismillahirrahmanirrahim. Mən bu zavada axın kimi gəlib gedməkdən məqsədim bundan ibarətdir ki, Allah Taala Qur'an-ı Kerimdə buyurduğu ayələrdən və surələrdən bu zavada qulaq atmaq gələnlərin və öz qüvvəmlə Allah Taalanın buyurduğu kəlamları onlara anlatmaq və Peyğəmbərimizin sallallahu aleyhi və aleyhi və səlləmin buyurduğu hədislərdən və elm haqqında buyurduğu hədislərdən ibrətamiz, ata-anaya, ana və bacıya, qardaşa hörmət etmək barəsində və bütün möcüzələri bu cəmaata anlatmaq və bir də ki, bu cəmaatı yeganə olan Allah Taalaya ibadətə bağlıdır. Hacı Elxanın tələbəsi Həsən Qur'an-ı Kerimdən Fatihə surəsini oxumağı xahiş etdi. Allahumma salli ala Muhammedin wa ali Muhammed. A'udhu billahi minash shayatanil aynir razim. Bismillahirrahmanirrahim. Alhamdu lillahi rabbil alamin. Ar-Rahmanirrahim. Maliki yawmiddin. Iyyaka na'budu wa iyyaka nasta'in. Ihdina siratal mustaqim. Siratal ladzina an'amta alayhim. Siratal ladzina an'amta alayhim. Ghayril maghdubi alayhim wala Biz də bu müqəddəs kəlamların ilahi qüdrətinə tapınıb söylədik. Hamının imanı kamil, işləri avand olsun.